Akademiyanın elmi müəssisə və təşkilatlarının gənc alim və mütəxəssisləri Yüksək Texnologiyalar Parkını ziyarət edib istehsal prosesi ilə tanış olublar. Qonaqları parkın direktoru, İqtisad üzrə fəlsəfə doktoru Nazim Şükürov, müəssisənin infrastruktur üzrə direktor müavini, Aqrar Elmlər üzrə fəlsəfə doktoru Elxan Bayramov və strateji inkişaf üzrə direktor müavini Məmməd Bağırzadə müşayiət ediblər. Gənc alimlər parkın yeni yaradılan strateji elmi analitik sınaq mərkəzinə baş çəkib, müasir standartlara cavab verən laboratoriyalara baxış keçiriblər. Mərkəzin müdir müavini Kamal Yusifov bildirib ki, burada qaz və maye neft qazlarının, neft və neft kimya məhsullarının və istehlak mallarında toksik elementlərin dəqiq sınağı həyata keçiriləcək. Sözü gedən sınaqların bugünə qədər xaricdə həyata keçirildiyini vurğulayaraq, laboratoriyanın regionda ilk dəfə ölkəmizdə qurulması ilə respublikadan valyuta axınının qarşısının alınacağını diqqətə çatdırıb. Parkın rezidentləri Azərbaycan Milli Elmlər Akademiyası Təcrübə Sənaye Zavodu MMC və Millers Oils Azərbaycan MMC-nin fəaliyyət prosesi ilə tanış olan gənclərə burada beynəlxalq standart uyğun yüksək keyfiyyətdə istehsal edilən sənaye, mühərrik, sürtkü və hidravlik yağları, həmçinin müalicəvi əhəmiyyətə malik naftalan yağı barədə məlumat verilib. Zavodun direktoru Vaqif Abbasov, baş mühəndisi Adil Ağayev və Millers Oil şirkətinin nümayəndəsi Kiril Salavyov bildirib ki, burada elm tutumlu, innovativ, rəqabətə davamlı və ixrac yönümlü 100-dən çox hatta yerli məhsul istehsal olunur. Sonra gənclərlə Yüksək Texnologiyalar Parkının rəhbərliyinin görüşü keçirilib. Görüşdə Yüksək Texnologiyalar Parkının direktoru Nazim Şükürov rəhbərlik etdiyi müəssisənin alimlərin elmi tədqiqatlarının tətbiqi və kommersiyalaşdırılması məqsədi ilə yaradıldığını bildirib. Bugün parkda 10 rezident fəaliyyət göstərir və respublikada həyat səviyyəsinin yüksəldilməsi, insanların maddi rifahının yaxşılaşdırılması, qeyri-neft sektorunun inkişafı istiqamətində ardıcıl işlər icra olunur. Natiq hazırda Yüksək Texnologiyalar Parkında respublikanın hərbi müdafiə qüdrətinin artırılması istiqamətində rəqabətə davamlı məhsulların da istehsal olunduğunu diqqətə çatdırıb. Vurğulayıb ki, burada istehsal edilən hərbi və mülki təyinatlı onlar respublikanın güc strukturları tərəfindən, həmçinin kənd təsərrüfatı sektorunda istifadə olunur. Alim hazırda parkda Azərbaycan Respublikasında ağır sənaye və maşın qayırmanın inkişafına dair strateji yol xəritəsində yer alan ölkənin alüminium sənayesinin yerli xammal əsasında inkişaf etdirilməsi ilə bağlı tədqiqatların aparıldığını və alüminium hazırlamasında istifadə olunan gil torpağın alınmasının istehsal prosesini özündə əks etdirən prototipin yaradılması istiqamətində işlərin getdiyini söyləyib. Gənc alimlərin innovativ ideyalarını dəstəkləməyə hazır olduqlarını bildirib, onları mütəmadi əməkdaşlığa dəvət edib. Parkın patent, sertifikatlaşdırma, marketing və biznes inkubasiya şöbəsinin müdir müavini Vüsal Süleymanlı təmsil etdiyi qurumun fəaliyyət prosesi barədə təqdimatla çıxış edib, akademiyanın elmi müəssisə və təşkilatları tərəfindən rəsmiləşdirilmiş ixtiraların patent bankının yaradıldığını vurğulayıb. Sonda Azərbaycan Milli Elmlər Akademiyasının Gənc Alim və Mütəxəssislər Şurasının sədri, fizika üzrə fəlsəfə doktoru Dosent Famin Salmanov Yüksək Texnologiyalar Parkının rəhbərliyinə gənclər üçün yaratdığı şəraitə görə təşəkkürünü bildirib. Nərmin Abbaszadə, Ziya Xudiyev, Fərid Əşimov, Elim TV.